Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət ittihamçısı İmişli rayon icra hakimiyyətinin həbsdə olan sabiq başçısı William Hacıyevin 13 il azadlıqdan məhrum edilməsini istəyib. Bu, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azər Paşayevin sədirliyi ilə keçirilən prosesdə elan olunub. Bundan başqa prokuror Hacıyevin 6 milyon 300 min manatlıq əmlak və pulun dövlət nəfinə müsadirə olunmasını istəyib. İş üzrə növbəti məhkəmə prosesi iyulun 8-nə təyin olunub. Qeyd edək ki, 2020-ci ilin may ayının 5-də məhkəmənin qərarı ilə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən William Hacıyevin xidməti və yaşadığı ünvanlarda əməliyyat istintaq tədbirləri keçirilib. Daha sonra isə o həbs olunub. Azərbaycanda dələduzluqda təqsirli bilinən və həbs edilən tanınmış vəkil Vüqar Səfərlinin barəsindəki istintaq başa çatıb. Təqsirləndirilən şəxs barəsində toplanan cinayət işi materialları baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Əli Məmmədovun icraatına verilib. İş üzrə 17 nəfər zərər çəkən şəxs qismində tanınıb. Qeyd edək ki, uzun müddət vəkillik fəaliyyəti ilə məşğul olmuş Vüqar Səfərli dələduzluqda ittiham olunur. O, bir neçə vətəndaşın etimadından istifadə edərək onlara qarşı küllü miqdarda dələduzluq edib. Zərər çəkənlərə dəymiş ziyanın məbləği 200 min manatdan artıqdır. Vüqar Səfərlinin əməlindən ən çox zərər çəkmiş isə tanınmış bloger Sabina Katanovadır. Ona 130 min manatdan çox zərər vurulduğu bildirilir. Vüqar Səfərli bu əməlləri ilə bağlı vəkillər kollegiyasından uzaqlaşdırılıb. Prezident İlham Əliyevin sərəncamı ilə bir neçə məhkəmə hakiminin səlahiyyətlərinə vaxtından əvvəl xitam verilib. Sərəncama əsasən səlahiyyətlərinə vaxtından əvvəl xitam verilən hakimlərdən biri olan Nofər Mustafayev 2020-ci ilin yanvarında Tovuzun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanın qətlində şübhəli bilinən İlkin Süleymanovun istintaq müddəti üçün tutulması ilə bağlı qərar verib. Belə ki, Nofəl Mustafayev 2019-cu il noyabrın 21-də Tovuzun Dondarquşçu kəndində nənəsi və əmisinin evindən naməlum şəkildə itkin düşən 10 yaşlı Nərmin Quliyevanı qətli yetirməkdə şübhəli bilinən İlkin Süleymanovun həbsdə saxlanılması haqqında bir neçə dəfə qərar verib. Qeyd edək ki, Mustafayev Nofəl Qaroğlu 1972-ci ildə anadan olub. 1994-cü ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib. 1998-ci ildə Goranbay rayon polis şöbəsində istintaq bölməsində müstəntiq, 1998-2001-ci illərdə Gəncə şəhər Nizami rayon polis şöbəsində müstəntiq, 2001-2004-cü illərdə isə Gəncə şəhər polis idarəsinin istintaq və təhqiqat şöbəsində təhqiqatçı vəzifəsində çalışıb. Nofəl Mustafayev 2004-2005-ci illərdə Gəncə şəhəri Nizami rayon polis şöbəsində təhqiqat bölməsində təhqiqatçı, 2005-2010-cu illərdə Gəncə şəhər polis idarəsinin təhqiqat şöbəsində baş təhqiqatçı, təşkilati inspektor bölməsinin rəisi, 2010-cu ildən indiyə qədər Tovuz rayon məhkəməsinin hakimi vəzifələrində çalışıb. Azərbaycan, Türkiyə və Azərbaycan, İran arasında quru sərhədinin bağlanması ilə bağlı məlumat yayılıb. Vətəndaşların ötən gündən etibarən Naxçıvan Muxtar Respublikası ərazisində Sədrəy və Culfa gömrük sərhəd buraxılış məntəqələrində yolda qaldığı bildirilir. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Qeyd olunur ki, nəticədə əksəriyyətini tələbələrin təşkil etdiyi minlərlə insanın uçuş bileti, otel rezervasiyası batıb. Qeyri-rəsmi məlumatlara görə sərhəd 2 ay müddətinə bağlı qalacaq. Məsələ ilə əlaqədar Azərbaycanın Xarici İşlər Nazirliyi və Dövlət Gömrüyü Komitəsi cavabdeh qurum kimi Nazirlər Kabinetini göstərib. Hələ ki, Nazirlər Kabinetindən sərhəddəki vəziyyətlə bağlı açıqlama verilməyib. İranın Azərbaycandakı səfirliyindən isə məsələdən xəbərdar olduqları bildirilib. Belə bir məlumatın yayılmasından xəbərdarıq, amma bildiririk ki, hazırda sərhəd İran tərəfindən açıqdır. Azərbaycan tərəfindən bağlanılıb. Xatırladaq ki, Azərbaycan pandemiya səbəbindən quru sərhədləri rəsmi olaraq qapalı olsa da, Naxçıvan ərazisindən Türkiyəyə keçid açıq idi. İran da xeyli müddətdir ki, qonşu ölkələrlə quru sərhəddini açıb. Azərbaycan vətəndaşları xüsusi icazə ilə quru sərhəddini keçərək İrana səfər edə bilirdi. Həmçinin Bakıdan Naxçıvana gedən avtobuslarda İrandan keçməklə hərəkət edirdi.
Azərbaycan Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi Meymun Çiçəyi xəstəliyinin diagnostika və müalicəsi üzrə klinik protokol hazırlayıb. Mərkəzdən verilən məlumata görə Səhiyyə Nazirliyinin Elmi Tibbi Şurasının müvafiq qərarı ilə təsdiq edilmiş bu protokol ilkin səhiyyə xidmətində çalışan terapevtlər, pediatrlar, ailə həkimləri, təcili tibbi yardım həkimləri, həmçinin yoluxucu və dəri zöhrəvi xəstəliklər üzrə müəssisələr üçün nəzərdə tutulub. Protokolun tərtibatında İctimai Səhiyyə və İslahatlar Mərkəzi Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin Strateji İnkişaf Departamentinin, Azərbaycan Tibb Universitetinin İnfeksiyon Xəstəliklər Kafedrasının mütəxəssisləri iştirak edib. Qeyd edək ki, bu virus insanlarda və heyvanlarda meymun çiçəyi xəstəliyinə səbəb olan iki qat zəncirli DNT virusudur. İlk dəfə meymunda aşkar edilib və 1970-ci ildən bəri 10 Afrika ölkəsində qeyd alınıb. Afrikadan kənarda xəstəliyin ilk yayılması halı 2003-cü ildə Amerika Birləşmiş Ştatlarında olub. Avropada ilk təsdiqlənmiş yoluxma halı isə 2022-ci ilin may ayında qeyd alınıb. Xaçmaz rayonunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Gəndob, Xaçmaz, Yalama avtomobil yolunun Mürşudoba kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, tır və VAZ markalı avtomobillərin toqquşması nəticəsində Dağıstan Respublikasının vətəndaşı 1978-ci il təvəllüdlü Sultan Murad Magomedoviç müxtəlif dərəcəli bədən xəsarətləri alıb və Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılıb. VAZ-2107 markalı maşının sürücüsü Bahadırov İlkin Bəhramoğlu isə xəstəxanaya aparılarkən yolda həyatını istirib. Hadisənin təfərrüatı araşdırılır. Ermənistan polisi parlamentin ətrafındakı giriş və çıxışları bağlayıb. Erməni kütləvi informasiya vasitələrində verilən məlumata görə, bu parlamentin müzakirəsinə çıxarılmış məsələ ilə bağlı görülən ehtiyat tədbirləri səbəbindəndir. Hakim Mülkü Müqavilə Fraksiyası müxalifətdən olan parlament sədrinin müavini İşxan Sağatelyan və komissiya sədri Vaqi Hakupyanın deputat mandatından məhrum edilməsi məsələsini qaldırıb. Bu, həmçinin deputatların daxili nizamnaməni pozması ilə izah olunur. Müxalifəti dəstəkləyən azsaylı qüvvələr isə müzakirəyə çıxarılan məsələni demokratiyaya qarşı addım kimi qiymətləndirirlər. Xatırladaq ki, Sağatelyan və Hakupyan bu ilin may ayından indiyədək parlamentin iclasında iştirak etməyiblər. Müxalifət Ermənistan parlamentində bütün vəzifələrdən imtina edəcək. Bunu Ermənistan parlamentinin müxalifətdən olan artıq keçmiş vitse-spikeri İşxan Sağatelyan deyib. Biz hər şeyi onlara veririk, qoy istədiklərini etsinlər. Biz bunu elə xırda məsələ hesab edirdik ki, indiyədək də fraksiya miqyasında müzakirə aparmamışıq, namizəd irəli sürməyəcəyik. Həmkarlarımız yəqin ki, müxalifətin tutduğu digər inzibati vəzifələrdən imtina edəcəklər deyə o bildirib. Qeyd edək ki, İşxan Sağatelyan vəzifəsindən istefa verdiyini elan edib. Zəngəzur dəhlizinin açılması nəqliyyat axınının intensivliyini xeyli artıracaq. Bu, Rusiya üçün də çox faydalıdır. Çünki onun açılması nəticəsində Türkiyə ilə Rusiya bir-biri ilə Azərbaycan Zəngəzur dəhlizi vasitəsilə əlaqə yaradacaq. Bunu Rusiyalı politoloq, Siyasi Araşdırmalar Mərkəzinin direktoru Sergey Markov deyib. Rusiyalı politoloq regionda beynəlxalq nəqliyyat dəhlizinin yaradılmasından sonra bölgədə vəziyyətin necə dəyişəcəyindən də danışıb. Şimal, cənub və qərb-şərq nəqliyyat dəhlizlərinin inkişafı qlobal iqtisadiyyatın Xəzər regionu ilə bağlılığını əhəmiyyətli dərəcədə yaxşılaşdıracaq. Eyni zamanda bu, Azərbaycana tranzit ölkə kimi yüksək gəlir əldə etməyə imkan verəcək. O, həmçinin bildirib ki, bu, Azərbaycanın dünya miqyasında belə böyük layihələrin həyata keçirilməsində lider olan ölkə kimi statusunu yüksəldəcək. Politoloqun sözlərinə görə, Xəzər regionunda əməkdaşlıq digər dövlətlər üçün nümunədir. Bütün bu ölkələr bir-birinin milli suverenliyinə hörmət etdiyini göstərir. Üstəlik, onlar bir-biri ilə sıx əməkdaşlığın tərəfdarıdır, deyə o vurğuluyub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 30-33 dərəcə, Bakıda gecə 21-23, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 754 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət 50-55% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-24, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq.
Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.